normal. Sondan başlayası oldu. 1988'de departasiya var. Bununla da bağlı Azərbaycan Qasımına cəmiyyətin sədridir və bu sahədə kifayət qədər ciddi işləri var. Və bu, düşündük ki, bu barədə bir neçə nəfər danışa bilər. Bunlardan da birincisi elə Əziz müəllimdir. Bunu görə mən sizə çox vaxtınızı almayın, hala da istəyir. Əziz müəllim.